Seçki bülteninde tanış bir isim var. Andrei Babiş. Çexiyanın keçmiş baş naziri indi prezidentliyə namizəddir. O seçkidən bir neçə gün öncə xoş xəbər alıb. Bazartesi Praqa məhkəməsi Babişin Avropa İttifaqının subsidiyaları ilə bağlı 2 milyon dollarlıq işdə dələduzluq ittihamından bəraətinə qərar verib. O ittihamı siyasi proses kimi qiymətləndirib. A, ja myslím, že je to dobrá správa. Məncə bu bütün Çex Respublikası, Çex Respublikasının bütün vətəndaşları üçün yaxşı xəbərdir ki, biz qanunun aliliyi şəraitində yaşayırıq. A, že máme nezávislou justici a že máme soud. Babiş populist və yaxında vəzifə müddəti başa çatacaq Miloš Zemanın siyasi müttəfiqi kimi görünür. O hökumət və Avropa İttifaqının miqrasiya və Ukraynaya dəstək kimi siyasətlərini tənqid edib. Bu, ona dəstək qazandırıb. Eyni zamanda isə tənqidçilərini də gücləndirib. Minlərlə insan bazar günü Praqa küçələrinə çıxaraq daha qəbiyyətli prezident tələb ediblər. Son 20 ildə bu ölkədə cənab Zeman kimi prezidentlər olub ki, biz onlardan utanmışıq. Onların Rusiya yönlü, Çin yönlü fikirləri bizi dəyərdən salır. Babişin rəqiblərindən biri də təqaüddə olan Çexiya generalı Petr Paveldir. O, 2016-cı ildə NATO-nun hərbi komitəsinin sədri olub. Onun kampaniyasının şuarı nizam və sakitlik gətirdir. Milí spoluobčané, Üçüncü aparıcı namizəd Danuşa Nerudovadır. Keçmiş iqtisadçı və universitet rektoru mütərəqqi Avropa yönlü prezidentlik vədədir. Həm Pyotr Pavel, həm də Danuşa Nerudova Çex Respublikasının liberal demokratiya olmasına və onun liberal nizamdakı roluna sadiqdirlər. Prezident icra edici səlahiyyətlərə malikdir. Ancaq təhlilçilər deyir ki, Babişin qələbəsi Rusiyanın işğalından sonra qəti Ukrayna yönlü mövqə sərgiləyən indiki hökumətin işlərini çətinləşdirə bilər. O, Ukraynaya, Ukraynalı qaçqınlara dəstəyin yardımın həddindən çox olduğunu düşünür. Amma mən Babişin keçmişdə Zeman kimi Rusiya pərəst və Çin pərəst bir prezident olacağını düşünmürəm. Çünki onun biznes maraqları Qərb və Mərkəzi Avropa ilə əlaqədardır. Çexiya Respublikası və Slovakiya bu yaxınlarda Çexoslovakiyanın süqutunun 30 illiyini qeyd edib. Talis deyir ki, bəzi seçilər üçün bu tarixi rezonans əhəmiyyətlidir. Çexiya Respublikasının tarixdən avtokrasiya qarşı çıxmaq, demokrasiya ilə bağlı dəyərləri olan şeylər, Ukraynalıların azadlıqların və hüquqların nə üçün mübarizə aparmağa və ölməyə dəyər olduğuna dair xatirələri, necə canlandırdıqları ilə bağlı çıxarılan dərslər, azadlıq əslində nədir və bu mütərəqqi gələcəyə ümid hardadır? Səsvermənin ilk raundu yanvarın 13-də başlayır. Əgər heç bir namizəd səslərin 50%-dən çoxunu qazanmasa, 2 həftədən sonra ən çox qazanan 2 namizəd arasında səsvermənin ikinci raundu keçiriləcək.